Alkoqollu içki növü olan arağın illik minimum istehsal həcmi 100 min dekalitrədək artırılır. Bu, qida təhlükəsizliyi haqqında qanuna təklif edilən dəyişiklik əksini tapıb. Bunun əsasları olmalıdır, əsaslandırılmalıdır nəyə görə? Əhalinin sayına görə mi? Tələbata görə mi? Çünki bəzi ölkələr var, içkiyə tələbatlıdır. Amma Azərbaycan içkiyə bu qədər tələbatlı deyil. Bunu özümüz üçün yox, xarici bazara çıxarmaqdan ötürü bunu belə eləməliyik. Çünki biz bu məhsulu satmalıyıq. Qanun layihəsi daha çox ixracı nəzərdə tutur. Milli Məclisin Aqrar Siyasət Komitəsinin iclasında müzakirə zamanı bildirildi ki, bu tip içki növlərində insanları narahat edən onun keyfiyyəti məsələsidir. Ən çox vergi ödəyicisi məhz bu sahələrdir. Ta keçmiş zamanlardan bugünə qədər biz böyük bir problem yaşayırıq. Kustar üsullarla insana zərərli olan qidaların və yaxud hansısa bir içkilərin və məmulatların hazırlanması. Bu, böyük bir problemdir. Yalancı və bir çox hallarda sanitar-gigiyenik tələblərə cavab verməyən, heç bir iqtisadi şərtlərə cavab verməyən kiçik kustar üsulu istehsal sahələrinin həm əhalinin sağlamlığı baxımından, həm ölkədəki bazarın pozuculuq, rəqabət mühitində ədalətsiz pozuculuğun qarşısını almağı məqsədini daşıyır. Tütün və tütün məmulatı haqqında yeni qanun layihəsinə əsasən siqaret istehsalçıları və idxalçılarının reyestri yaradılacaq. Bu il Azərbaycandan təkcə Gürcüstana 3 milyard ədəd siqaret ixrac ediləcəyi planlaşdırılır. Keçən il ərzində Azərbaycanda 15,3 milyard ədəd siqaret istehsal olunmuşdur. Bundan da istehlak, ümumi Azərbaycanın istehlakı bura bu civarda olmuşdur. Ondan 98%-ını Azərbaycanda fəaliyyət göstərən 7 istehsalçı təmin etmişdir. Cəmi 2%-ı xaricdən idxal olunmuşdur. İclasda tütün və tütün məmulatı, qida təhlükəsliyi, vergi və gömrük məcəlləri, dövlət rüsumu, lisenziyalar və icazələr haqqında qanunlarda dəyişikliklər barədə layihələr müzakirə edilərək plenar iclasa tövsiyə olundu. Röya Qarabağlı, Elçin Tağıyev, AzTV Xəbər.